Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakı bir sayılı istintak təcridxanasında saxlanılan ictimai fəal Bəxtiyar Hacıyevin vəziyyəti ağırlaşıb. Bu barədə onun qardaşı məlumat verib. İctimai fəal artıq 15 gündür ki, acılı aksiyası keçirir. Yanvarın 23-də qardaşı ilə görüşən Vüqar Hacıyev deyir ki, bir saat yarım qardaşı ilə bir yerdə olub. Bəxtiyar xeyli arıqlayıb və taqətdən düşüb, üzü, əlləri ağarıb. Vüqar Hacıyev deyib ki, qardaşına acılıq aksiyasını dayandırmağı xahiş edib, lakin o buna etiraz edib, deyib ki, bir daha bu barədə danışmasın. Həbsdə etiraz etmək üçün başqa imkanı yoxdur. Hacıyev həmçinin bildirib ki, Bəxtiyar təcridxananın tibbi-sanitar hissəsində effektiv yardım ala bilmir. İş günü başa çatdıqdan sonra təcridxanada bir nəfər felçer qalır. Hansısa xəstənin problemi yaralanda həmin felçerin ora çatması 20-25 dəqiqə vaxt alır. O, qardaşının cəmiyyətdən ciddi dəstək gözlədiyini bildirdi. Pendensiyar xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsindən bildirilib ki, Bəxtiyar Hacıyev təcridxananın tibbi-sanitar hissəsində həkim nəzarətindədir. Xatırladaq ki, Bəxtiyar Hacıyev dekabrın 9-unda xuliqanlıq və məhkəməyə hörmətsizlik ittihamı ilə saxlanılıb. Onun barəsində 1 ay 20 gün həbs qətimkan tədbiri seçilib. Gəncə Ağır Cinayətlər Məhkəməsində hakim Elmin Rüstəmovun sədirliyi ilə Şəmkir rayonunun sabiq icra başçısı Alim Paşa Məmmədovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Bu dəfəki məhkəmə prosesində 16 nəfər şahid dindirilib. Bunlar icra nümayəndələri, bələdiyyə sədirləri, bağça müəllimləri və digər şəxslərdir. Onlar istintaq zamanı verdikləri ifadəni təsdiq ediblər. Prosesdə ifadə verən icra nümayəndələrinin dediyinə görə, siyahıya alınma zamanı toplanan pulu Şəmkir statistika Komitəsinin müdiri Pərvin Gözəlova veriblər. Pərvin Gözəlov isə toplanmış vəsaiti rayon icra başçısının köməkçisi Qüdrət Əliyevin vasitəsilə Alim Paşa Məmmədova çatdırıb. Alim Paşa Məmmədov özü də siyahıya alınma zamanı toplanmış pulların ona çatdığını deyib. O etiraf edib ki, toplanmış 40 min manatı mənimsəyib. Növbəti məhkəmə prosesi yanvarın 31-inə təyin edilib. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi bugünə qədər Şuşaya və Ağdama səfər edənlərin sayını açıqlayıb. Qurumdan verilən məlumata görə bugünə qədər müntəzəm avtobus marşrutları ilə Şuşaya və Ağdama 506 reys həyata keçirilib. 21.015 nəfər həmin reyslərlə şəhərləri ziyarət edib. Şuşaya 17.021 sərnişin səfər edib. Onlardan 11.905 nəfəri Bakı-Şuşa-Bakı, 5.116 nəfəri isə Əhməd Bəyli Şuşa Əhməd Bəyli reysi ilə gedib. Ağdama isə ümumilikdə 3.994 sərnişin səfər edib. Onlardan 2.013 nəfəri Bakı-Ağdam-Bakı, 1.981 nəfəri isə Bərdə-Ağdam-Bərdə reysi ilə hərəkət ediblər. Qaçqınlar və məcburi köçkünlər üçün tikilmiş mənzillər satışa çıxarıldı. Satış yanvarın 23-ü saat 10:00-da sosial.gov.az portalı üzərindən gerçəkləşdi. Mənzillərin satışı İyulun 1-inədək davam edəcək. Mənzilləri bron etmiş şəxslərə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən müraciət edilib. Müraciətdə deyilir ki, mənzilləri bron edən şəxslərə 10 gün ərzində Nazirliyin tabiliyindəki Sosial Xidmətlər Agentliyi tərəfindən zəng olunacaq və mənzilin alqı-satqı vaxtı və yeri barədə onlara məlumat veriləcək. Portalda seçdiyi mənzili bron etmiş şəxs tərəfindən həmin mənzilin dəyəri tam ödənilərək notarial qaydada alqı satqı müqaviləsi imzalanacaq. Xalqı satqı prosesi bitdikdən sonra mənzil həmin vətəndaşın mülkiyyətinə veriləcək. Bir mənzili 3 şəxs bron edə bilər. Əgər ilk bron etmiş şəxs həmin mənzili almaqdan imtina edərsə və ya onunla alqı satqı prosesi baş tutmazsa, mənzili almaq hüququ onu bron etmiş digər şəxsə keçəcək. Satışa çıxarılan mənzillər isə Bakının Ramana, Ümid, Kürdaxanı qəsəbələrində, Abşeron və Samux rayonlarında yeni yaşayış binalarında yerləşir. Hər bir mənzil tam təmirli və çıxarışlıdır və istifadə edilməyib. Bu arada mənzilləri ipoteka ilə də əldə etmək mümkündür. Ukraynada bir neçə yüksək vəzifəli məmur istifaya göndərilib. RBK Ukraynanın məlumatına görə,
Ölkənin Nazirlər Kabineti bugün keçirilən iclasda bir neçə nazir müavinini istifaya göndərib. Bunlar Ukraynanın Ərazi və İcmalların İnkişaf Nazirliyi müavinləri İvan Luker və Vyacheslav Nigot, eyni zamanda ölkənin Sosial Siyasiyyat Nazirliyi müavini Vitali Muzichenkodur. Bu arada Ukrayna Prezidentinin ofisinin rəhbərinin müavini Kiril Timoshenko da istifa verib. Timoshenkonun əvəzinə Kiyev vilayətinin hərbi administrasiyasının rəhbəri Aleksey Kulebanın təyin edilməsi planlaşdırılır. Eyni zamanda Sumi, Dmitropetrovsk, Zaporojye və Xerson vilayətlərinin hərbi mülki administrasiyalarının rəhbərlərinin də istifa verəcəyi qeyd olunur. Bununla belə sözü gedən şəxslərin istifa səbəbi hələ ki açıqlamayıb. Ukraynanın baş prokurorunun müavini Aleksey Simonenko da istifa verib. Məlumatlara görə o, 2022-ci ilin sonunda İspaniyaya istirahətə yollanıb. Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının qərarına əsasən isə ölkədə hərbi vəziyyət olduqda dövlət qulluqçuları yalnız xidməti ezamiyyətlə bağlı ölkəni tərk edə bilərlər. Bununla yanaşı Ukrayna Müdafiə Nazirliyinin müavini Vyacheslav Shapovalov da istifa verib. Buna səbəb Ukraynalı hərbiçilər üçün şişirdilmiş qiymətlə qida məhsullarının alınması ilə bağlı ittihamlar olub. Ukrayna Prezidenti Vladimir Zelenskinin aparat rəhbərinin müşaviri Mikhail Podolyak Ukrayna rəsmilərinin bir-birinin ardınca istifasını şərh edib. Bu barədə o Twitter paylaşıb. Podolyak tweetində bu sözləri yazıb. Zelenskinin kadr qərarları dövlətin əsas prioritetlərindən xəbər verir. Hər kəs öz məsuliyyətini dərk etməlidir. Prezident cəmaatı görür və dinləyir və o birbaşa cəmiyyətin əsas tələbinə cavab verir. Podolyak hakimiyyətin qanun pozuntularına göz yummadığını bildirib. Yanvarın 24-də İranın cənubunda Buşer vilayətinin Pars limanında Tanzaniyaya məxsus gəmi aşıb. Məlumatı İranın Pars liman təhlükəsizlik, səhiyyə, ətraf mühit və fövqəldə hallar idarəsinin müdiri İbrahim Qəribi verib. O deyib ki, gəminin aşmasına səbəb hər biri 27 ton olan 91 konteynerin düzgün yüklənməməsi olub. Gəmi batarkən insan itkisi baş verməyib belə ki, xilas etmə qüvvələri gəmi ekipajının bütün üzvlərini xilas ediblər. Və sonda yanvarın 25-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 1 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 775 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 65-75%. Olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 8-11 dərəcə isti, dağlarda gecə 5-10, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.